Biz insanoğlu min illərdir ciddi bir mübarizə veririk. Bu mübarizəmizin ilki həyatda qalmaqdır. Biz tarix boyu müxtəlif təbii hadisələrə, vəhşi heyvanların hücumlarına və ya müxtəlif hərbi hücumlara qarşı ayaqda qalmaq üçün digər insanlarla əməkdaşlıq etmişik. Bu mübarizə bizim əzmimizi gücləndirərkən şəxsi potensialımızı ortaya çıxarmışdır. Kəşf etdiyimiz bu şəxsi potensialımız bizim təbii hisslərimizi də formalaşdırmışdır. Bu səbkidə biz insanoğlu ilkin heyvani hisslərə yiyələnmişik. Bunlar egoizm, nankörlük və narsizmdir. Özümüzdə yeni kəşf etdiyimiz bu potensial və xarakterlər bizə başqaları üzərində hakimiyyət qurmaq üçün cəsarət vermişdir. Qədim Yunanistan və qədim Romada biz insanoğlu ilk dəfə öz çirkin əməllərimizi quldar və qul fərqi yaradaraq zəif insanlar üzərində tətbiq etmişik. Qədim Misirdə isə bu teologiya adı altında həyata keçirilmişdir. Öz potensialını kəşf edən bəzilərimiz həmçinin sahib olduğu gücü ilə digərlərini sadəcə istismar etmişdir. Tətbiq edilən bu teolojik üsul ilə dövlətlər 1215-ci il kral və lordlar arasında Magna Cartanın imzalanması və 15-ci əsr Avropada başlayan rezonans dövrünə qədər milyonlarla insanın müxtəlif siyasi, hərbi, ictimai hadisələrdə həyatlarını itirməsinə səbəb olmuşdur. 1648-ci il Vestfaliya razılaşması ilə dövlətlər ilkin olaraq teologiyanın təsirindən ayrılaraq daha obyektiv və pozitiv araşdırmalar etməyə başlamışdır. Məhz bu dövrdə 1789-cu il Fransız inqilabının da baş verməsi liberal anlayışların ortaya çıxmasına səbəb olmuşdur. İlkin liberallar daha çox insanın potensialını, ağlını və hər bir insanın hüquqi çərçivədə azad olmasını müdafiə edirdi. Çünki feodalizmin hakim olduğu cəmiyyətdə insanlar öz istədikləri yerə getmək və ya istədiyi sahədə işləmək kimi hüquqlara sahib değildi. Onlar valideynləri çalışdıkları yerlərə təhkim edilmişdi. Bununla yanaşı insanlar sahib olduqları din, dil, millət, irq kimliklərinə görə də ciddi təqiblərlə üzləşirdi. Ticarət isə sadəcə krala yaxın şəxslərin əlində idi. Həmçinin seçmə hüququ isə demək olar ki, kralın səlahiyyətləri çərçivəsində idi. Ümumilikdə insanlar tək şəkildə yox, kollektiv içərisində görünür və buna görə qəbul edilirdi. Bu vəziyyətin dəyişməsini istəyən liberallar ciddi bir mübarizəyə başladılar. Hüquqi və dövlətçilik əsasından məsələyə yanaşan liberal John Locke bütün insanların din, dil, irq, millət fərqi olmadan hüquqlar qarşısında bərabər olduğunu müdafiə edərək dövlətin hakimiyyətin bölünməsinə uyğun parlamentar əsaslarda idarə edilməsini müdafiə edirdi. Buna əlavə olaraqsa Adam Smith insanların azad ticarət etməsi və buna heç bir müdaxilənin olmamasını, dövlətin sadəcə insanları qoruması gərəkdiyini vurğulayırdı. İnsanların azad və tam hüquqa sahib olmasını müdafiə edən liberal mütəfəkkirlərdən fərqli olaraq bəziləri insanların onlara verilən bu azadlıq qarşısında da dövlətdən heç nə gözləməməsini müdafiə edirdilər. Məhz Herbert Spencer bu tərs liberal mütəfəkkirlərə rəhbərlik edirdi. Ona görə insanların sahib olduğu bu təbii haqq və azadlıqlar Tanrı vergisidir. İnsanlar rasional varlıqlardır. Onlar özlərinə sərf edən hər şeyi düşünə bilərlər. Həyatda sadəcə güclü və ağıllı olanlar qala bilər. Məhz buna görə onlara edilən hər bir dəstək Tanrıya qarşı gəlməkdir. Formalaşan bu liberal siyasi, iqtisadi və ictimai dalğa sadəcə 20-ci əsrin əvvəllərinə qədər yaşaya bilmişdir. 1914-1918-ci ildə yaşanan Birinci Dünya Müharibəsi liberalizmin bütün eyblərini ortaya çıxarmış, dövlət dəstəyi olmayan vətəndaş yanaşmaları ilə insanların səfalətin artırmışdı. Bütün bu yaşananlar çərçivəsində azalan tələb 1929-cu ildə Amerikada iqtisadi böhranın yaranmasına səbəb oldu. Bu yaranan səbəbi ortadan qaldırmaq üçün ya liberalizm ideologiyası tərk edilməli, ya da 1920-ci ildən təsirini artıran sosializm mənimsənilməlidir.
Əlbəttə, özlərinə rəqib gördüyü sosializmi ölkədən uzaq tutmaq üçün liberallar John Maynard Keynes rəhbərliyində sosial liberalizmi mənimsədilər. Artıq dövlət vətəndaşların problemləri ilə maraqlanacaq, iqtisadiyyata təsir edəcək, kasıblığı azaldaraq orta təbəqəni gücləndirəcəkdir. Artıq tək insan, tək dəyər isə tək səs olaraq mənimsənilməyə başlandı. 1939-cu ildən 1945-ci ilə qədər İkinci Dünya Müharibəsinin ciddi iqtisadi fəsadlar yaratması və sosial liberalizmin dövlətlər üçün iqtisadi yük olmağa başlaması bu səfər sosial liberalizm ideologiyasını funksiyasızlaşdırdı. 1980-ci illərdə isə dövlətlərin iqtisadi yüklərini və müdaxiləsini azaltmaq üçün neoliberallar hərəkətə keçdilər. Neoliberalların nümayəndəsi Friedrich Hayek yenidən dövlətlərin minimallaşmasını və iqtisadiyyatın şirkətlər idarəçiliyinə verilməsini müdafiə edir. Neoliberal fikirlərin intensivləşməsi ilə ilk olaraq Amerikada başlayan özəlləşdirmə prosesləri Avropa dövlətlərində və Çin kimi böyük dövlətlərdə də tətbiq edilməyə başlandı. Bütün qeyd edilənlərə baxmayaraq, müasir dövrdə belə liberalizmin hər dövlətdə eyni cür tətbiq edildiyini söyləmək qeyri-mümkündür. Bu daha çox dövlətlərin sahib olduğu siyasi mədəniyyət və sosiallaşma ilə bağlıdır.